Salam, vaxtınız xeyir. Hörmətli Xəzər Lənkəran TV izləyiciləri, Azərbaycan Premier Liqasının 24-cü turunda, daha doğrusu 34-cü turunda Xəzər Lənkəran Azalı qəbul edir. Az sonra bu qarşılaşma başlayacaq. Və beləliklə, Ramil Diniyevin start fiti qarşılaşma başladı. Xəzər Lənkəran Azal. Skalla Elvin ilə oynadı. Yenidən Rasim Ramaldanov. Növbəti hücumu qurmağa çalışır Xəzər Lənkəran. Alfred Sanko yayındı, ötürməsini verdi Elşənə. Boşluq tapılmışdı. Ax. Belə də indi Kazım, Kazımın zərbəsi. Əla. Təsadüfən deməyək, əslində ötürmə ilə top gəldi, çıxdı Kazıma və onun zərbəsi. Əla, əla. Bəli, Elvin topu Seymura vurub çıxarmışdı. Ona görə də yenidən Xəzər Lənkəran altdan topu oyuna daxil eləyəcək. Kamran. Yayındı. Raid Əmirquliyevə gəldi top. Əmirquliyev sola ötürdü onu. Zərbə yenə çox təhlükəli alındı. Maçın ardısa 25 dəqiqəsi geridə qalıb və biz mütəmadi olaraq bu tip halları müşahidə edirik ki, komandalar kombinasiyalı, qısa ötürməli hücumlar qurmağa çox çətinlik çəkirlər. Demək olar ki, bütün futbolçular nəzarətdədir, demək olar ki, bütün futbolçular və bütün zonalara bağlıdır. Ona görə də hansısa kombinasiyalar qurmaq mümkün deyil, amma hazırda Kamran bunun əksini sübut etməlidir. Kamran, hələ ki oyun ərzində mən cəmi bir əks hücum xatırlayıram. Kamranla başlamışdı, Xəzər Lənkəran etmişdi bunu. Uğurlu əks hücumdan söhbət gedir. Bu da onu göstərir ki, komandalar böyük qüvvə ilə hələ ki hücuma atılmırlar. İndi Eltona doğru ötürmə. Topu qəbul etdi. Ona Kamran mani olmalıydı. Bunu edə bilmədi. Kamran yenidən buraxdı Eltonu. Elton, top Tom için qucağındadır. Elşən. Mombongo. O da məcbur olur bir xeyli geri çəkilməyə, çünki top ona istədiyi zonada gəlib çıxmır. Şəriyar. Asma Tomic çıxardı bu topu. Bəli, korner. Hakim müdaxilə etməli oldu orada. Futbolçulara sakit olmağı tapşırdı. Asma son anda çıxardı Xəzər Lənkəran topu və Raid Əmirquliyevlə növbəti əks hücum yarana bilər. Əmirquliyev onun ötürməsi Elşənə, Elşəndən Kamrana, Kamran. Kazım da var burada. Kazıma doğru ötürmə Kamal. Elşən. Raid Əmirquliyev. Əmirquliyev iki nəfərin arasından sıyrıldı Raid Əmirquliyev. Alfred Sanko özünün sevdiği uzaq məsafə zərbələrindən birini yerinə yetirməli idi, amma topu Rahidə göndərdi. Boş zonanı özü də açdı özü üçün, amma zərbəni yerinə yetirə bilmədi. İndi isə Seymurla hücumu davam edir. Azalın ötürmə Freddy Mombongo'ya. Freddy Mombongo və Tomic. Bravo! Freddy Mombongo təkbətək qalmışdı qapçıyla. 1-2 ötürmə kifayət etdi bunun üçün. Hər halda görək bu standartdan nə qazanacaq Xəzər Lənkəran. Diqqətlidir qapısında Kamal. Ötürmə, zərbə alındı. Alındı bu zərbə Elvinin ifasında. Sonuna heç bir dəqiqə də əlavə etmədən bitirdi oyunu. Oyunun ilk hissəsini Ramil Diniyev. Komandalar başladıqları kimi oyuna davam eləyəcəklər taktiki planda. Mombongo və Seymur Əsədov başladılar oyuna. Oskar Sklava, Lalayev, Vyacheslav Tomic, Ruslan Cəfərov, Tural Cəlilov, Elnur Cəfərov, Raid Əmirquliyev. Sola Elvinə oynadı. Kamran top istəyir, qəbul etdi. Kazım və Elnur zərbə meydançası daxilində də Elnurun zərbəsi. Təhlükəli ola bilər bu künc zərbəsi də, ehtiyatlı olmaq lazımdır. Freddy Mombongo və digər futbolçular nəzarətdədir, amma Mombongo yayındı. Freddy Mombongo zərbə də vurmağa imkan tapdı. Növbəti korner.
Mirzəyevlə məhz adı çəkilən futbolçunu yanına çağırdı və onlara bildirdi ki, bir qədər ehtiyatlı olmaq lazımdır. Səliqəli oynamaq lazımdır. Tomic. Əksicim başlada bilər. Vyacheslav Tomic. Onun ötürməsi Elnur Cəfərov. Cəfərov. Juanfranı keçməlidir. Juanfran qaydanı pozdu. Əksicimin qarşısı kəsildi. Elşən. Əla ötürmə. Kamran. Kamranın zərbəsi Kamal. Top istəyir Tural. Elnur Cəfərov. Elnur Cəfərov yayınmaq istəyirdi Juanfrandan. Bu alınmadı onda, amma out qazandı komandası üçün Kazım. Onun ötürməsi Elşənə. Elşən. Elşənin əla ötürməsi. Amma. Tomic. Canlı səddi qurdu. Diqqətli olmaq lazımdır qapıda. Oy. Freddy Mombongo. Ruslan. Cəfərov ötürdü Elşənə topu. Rasim Ramaldanov. Kamran gəlib top istəyir. Elşən. Ötürməsi Kazıma. Yaxşı düşündü. Yaxşı bir cəhd idi. Amma Kazım bir qədər gec açıldı bəlkə bu ötürməyə. Kiçik miqyaslı pressing isə var. Yenidən top ələ keçirildi. Elşən. Ötürməsi Raid Əmirquliyev. Əmirquliyev və gol! Əmirquliyev başqa cür ola da bilməz. Biz danışdıq bu ağıllı ötürmələrdən və belə ağıllı ötürmələrin birini qolla tamamlaya bildi Xəzər Lənkəran. Raid Əmirquliyev bu görüşdən əvvəl verdiyi müsahibəsində bildirmişdi ki, bəli, biz qol buraxandan sonra komandada bir qədər ruh düşkünlüyü yaranır. Bu da təbiidir, çünki heyətimizin əksərini gənclər təşkil edir. Ona görə də biz ilk qolu özümüz vurmalıyıq. Və vurmusuz Raid, buyurun. Artıq ruh düşkünlüyünə də ehtiyac yoxdur. Maçın 84-cü dəqiqəsi gedir. Freddy Mombongo. İndi sadəcə müdafiədə diqqətli olmaq lazımdır. Mombongo. Ötürməsi Nicat Qurbanova. Nicat qapını yoxlayacaq. Nicatın zərbəsi Vyacheslav Tomic. Əla save. Bravo. Əslində, müdafiədə kiçik bir çaşqınlıq yaranmışdı, təhlükə sovuşdurulmuşdu və bunun ardından Təmkin Xəlilzadə topu ələ keçirdi və cəmi meydançasına növbəti zərbə və yenə hər şey yaxşı qutardı Xəzər Lənkəran üçün. Maça əlavə olunmuş 5 dəqiqə də bitib. Tomic topu ara göndərdi. Beləliklə, bitirdi Ramil Diniyev bu qarşılaşmanı. Xəzər Lənkəran Azal üzərində 1-0-lıq qələbə qazandı. Təbriklər Xəzər Lənkəran Azarkeşləri. Sağ olun.